Trend Xəbər kanalımızın dəyərli izləyicilərinin hər birinə salam. Kanalımıza abunə olub videonu bəyənməyi unutmayın. Azərbaycanlı qaçqınların Ermənistana qayıtması məsələsi sülh müqaviləsi çərçivəsində nəzərdən keçirilir. Turkustan az məlumat verir ki, bunu erməni politolog David Karapetyan söyləyib. Ekspert artıq bu məsələnin BMT səviyyəsində də müzakirə edildiyini söyləyib, məsələ ilə bağlı söz gedən təşkilata müraciəti Qərbi Azərbaycan icması ünvanlayıb. Karapetyan əlavə edib ki, söhbət 100-150 min Azərbaycanlının Ermənistanın cənubunda, yəni tarixi Azərbaycan ərazilərində yerləşdirilməsindən gedir. Politolog bura Dərələyəz, Göycən, Basar Keçər, Zəngəzur və başqa bir sıra ərazilərin daxil olduğunu qeyd edilib. Bu durumda 100-150 min Azərbaycanlı dövlət tərəfindən təmin olunmalıdır. Burada səsvermə və mülkiyyəti hüquqları olmalıdır. Hazırda dövlətin ərazisində mütləq çoxluq bizik, yəni çoxmillətli deyilik və Azərbaycanlılar artıq ölkədə ermənilərdən sonra növbəti çoxluğu təşkil edəcək, Karapetyan vurğulayıb. Anklav məsələsinə toxunan politolog söyləyib ki, Ermənistan hökuməti Naxçıvan və Qazaxın kəndlərini ümumilikdə 8 təhvil verməyə hazırdır. Ermənistan Başnaziri 86,6 min kvadrat kilometrlik ərazidə Azərbaycanın bütövlüyünü tanıdı. Bu çərçivədə artıq anklavların təhvil verilməsindən danışır. Paşinyanın ilin sonuna kimi imzalamağa hazır olduğu Azərbaycanla sülh müqaviləsində çox güman ki, qaçqınların Ermənistanın qaytarılması ilə bağlı bənd olacaq. Azərbaycanın axtarışa verdiyi terrorçu isə İran televiziyasında çıxış edib. İranda gizlənərək Azərbaycana təhdidlər yağdıran Hüseyniyin terror qruplaşmasının başçısı Tohid İbrahimbəyli İran televiziyasında çıxış edərək, İrana ehtiyac yoxdur, Hüseyniyin sizə bəsdir deməklə Azərbaycanı və Türkiyəni hədələyib. İrandan olan sosial media istifadəçisi Seyid Məhəmməd Moynifərd isə ölkəsini belə adamları efirə çıxarmaqda qınayıb. Təəssüflər olsun ki, İran radio televiziyası bəzi yaramazların əlinə keçib. Onlar milli televiziyadan istifadə edərək xəyali və virtual bir qrup vasitəsilə qonşu ölkələrlə münasibətlərimizi pozurlar. Bütün müsəlman ölkələrinin birliyinin zəruri olduğu və İran Xarici İşlər Nazirliyinin bunun üçün çox çalışdığı indiki şəraitdə bu davranış populist və milli maraqlara ziddir.